mart ayından inşallah Region TV-də direktor kimi fəaliyyətə başlayacağımı göstəriş vermişəm ki, ə, xalqın sevimlisi olan istəyir burda Bakıda fəaliyyət göstərsin və yaxud Gəncədə fəaliyyət göstərsin. Biz elə bir şəxslərlə artıq danışıqlar aparmışıq və ə, şükürlər olsun ki, danışıqlarımızın artıq birinci mərhələsini biz yekunlaşdırmışıq. Hətta bir nəfər gənclərin çox sevimlisi olan bir nəfər şəxslə də artıq danışıqlarımız yekunlaşdı. Onla inşallah biz əməltəşlik edəcəyi həmin şəxs bizim Region TV-də fəaliyyət göstərəcək, xəbərlərimizi aparacaq. Müəyyən məqamda isə yaradıcılıq departamentinə öz töhfəsini verəcək. Artıq mən uzun müddət idi ki, Gəncə Qalası ticarət mərkəzinin İstimatla Naragələr departamenti mətbuat katibi və o cümlədən də müəyyən məqamda icra edici bir şəxs olaraq fəaliyyət göstərirdim və göstərirəm də yenə də dəbiçi müəyyən məqamda təşkilatçılıq işlərimiz ə, həqiqətən də gəncəllər tərəfindən sevildi. Sağ olsunlar, etimad göstərmişdilər bizə, mənə şəxsən. Mən də burdan Gəncə Qalasının rəhbərliyində də özlərinin təşəkkür bildirirəm ki, həqiqətən çalışdığımız müddətdə onların rəhbər şəxsi çox böyük və möhtəşəm dərəcədə ə, yəni orada çalışan şəxslərə motivasiya olurdu, dəstək olurdu. Təşəkkür bildirirəm rəhbə şəxsimizə buradan. Necə ki o bir futbol komandası olur, e, yəni o komandanı baş məşkçi məsələn Qurban Qurbanov torpə ömərtəşən bir zəfər əmzaddı. O bütün komandanı necə tanıdığı kimi mən də bu komandanı tanıdığıma görə yenidən e, etimad göstərdilər. Mən buradan yenə də e, rəhbərliyimizə də özlərinin təşəkkürümü bildirirəm ki, yenidən məni o postda görmək istədi. Və mən də inşallah ümid edirəm ki, gələcəkdə onun bütün arzuğlarımı həyata keçirəcəm. Tək mən yox, kollektivimizlə bir yerdə. Biz artıq Region TV olaraq qeyd etdiyim kimi artıq həm maddi-texniki bazamızı yeniləmişik. Əsas e, sosial marketinq menecmenti sayəsində çəkilişdi, video çəkiliş burada var, ondan sonra burada e, foto çəkilişlər var və mən də elə başa düşürəm ki, qarşısdakı təbii sujettə siz görəcəksiniz. İnsinşallah onun üçün də müəyyən videorolik hazırlanır, çəkilişləri ki, biz həmin şəxsi, o bilisə ibticar çəkilən videoda təqdim edəcəyik sizə ki, möhtəşəm bir şəxsdir. Özü də kollektivi də elə bizim kollektivlərlə bir yerdə bu işləri biz həyata keçirəcəyik. Bundan nisbətən yenə də sahibkarlarımıza səs salmaq istəyirəm. Gələcəkdə də sahibkarlarımız üçün müəyyən bizim endirim kampaniyalarımız olacaq, təbii ki. Bu gün biz artıq bunu elə bir strategiya formasına gətirəcək ki, sahəkarın özü maraqlı olacaq ki, bir reklam bazası olsun. Bunun reklama olsun, reklam çəkilişi olsun. Azərbaycanın ikinci böyük şəhəri Gəncədə ə, həqiqətən də bu sahədə boşluğu gördüm. Yəni mən artıq demək olar uzun müddətdir ki, görmürəm ki, Gəncədə ə, hansısa bir jurnalist əlində mikrofon mühüm məsələlərlə bağlı sorğu götürsün ə hansısa bir küçədən, hansısa bir, nə bilim, ə, binada olan problemləri işıqlandırsın. Və ya xod işıqlandırmasa belə ona maraq olsun. Yaxınında bizim bir ə, məsələ oldu. Bizim Cünnar xanımə müraciət olunandır ki, bizim problem var. Problem də illərləndi ki, ə, bu problem həllini tapır. Siz təsərinizə gətirin. Yoxsuzumuz birimiz məsələni adiadət üzrə şəxslərə yönləndirdi. Sağ olsun Gəncə şəhəri icra hakimətidə bu məsələyə biganə qalmadı. Bir yerdə əməkdaşlıq qismində həmin sözgedən ərazidə müəyyən təmizləmə işi getdi. Yəni Yə biz media orqanı olaraq problem həll edən şəxs deyilik. Bunu ictimailəşdirməliyik, bunu müəyyən adiyyatı qurumlara bildirməliyik. Necə ki ə, bu yaxında qeyd etdim, məsələ ictimailəşmədən həllini tapdı. Təbii ki, burada Gəncə şəhəri icra hakimətinin Bakıçay yazı bayramovunda xüsusi göstərişi oldu. Sağ olsun, da təhsil olsun, mədəniyyət sahəsi olsun. Hər birininlə əməkdaşlıq etməyə hazırıq, Mart ayının birindən daha aktiv, daha ə, daha gənc kadrının, daha perspektivli kadrlarının biz ə, Region TV olaraq, ə, dediğim kimi, fəaliyyətimizə başlayacaq. Bir məqamı da qeyd etdim ki, hər zaman media ə, dövlət və xalq arasında, hakimiyyət və xalq arasında bir körpü rolunu oynayır. Biz dövlət dövlətçiliyimizi təbii hər zaman bir nömrəli meyar seçmişik özümüzə. Yəni dövlətə xidmətimizi, bizim də inşallah dövlətə, dövlətçiliyimizə xidmətimizi görən, bilən şəxslər var təbii ki. Biz nə mövqedəyik, hansı prizmadan yanaşırıq məsələyə? Bu günlər məğər bir qazi, bir şəhid ailəsi, nədənsə hansısa bir məmur süründürməçliyindən əziyyət çəkirsə biz və yuxarı istansiyalar bilmirsə, biz bunu artıq bildirəcəyik hakimiyyətə, hökumətə maraqlanan şəxslərə, yuxarı dairələrə ki, hansısa bir qazi süründürməçiliyə məruz qalır. Bunun olmaması üçün biz Cənzə şəhərində fəaliyyət göstərəcəyik. Mən belə deyim, bu günlərim hər bir şəxsin özünün ıı, TikTok hesabı var. Yəni bu da ıı, deyək, gedir haransa işıqlandırır problemin həlli üçün. Bir vətəndaşdır. Bunu da təbii başa düşmək olar. O da istəyir ki, o nəsə iş görsün. Yəni əlindən nə gəlirsə onu eləsin. Məsələn hansısa bir küçəni çəkir, küçədəki problemi çəkir. E, o küçənin e, istiyir e, yağış sularından problem yaratmağını vətəndaşlara və ya xüsusi digər nüansda qeyd etdiyim kimi hansısa bir e, zibil poliqonu yaranıbsa orada onu çəkir ki, işıqlandırır ki, yəni burada adiət qurumlar görsün bunu və onun çözülməsi üçün onun problemin həlli üçün addım atsın. Yəni belə bir şəxslər də var. Təbii ki, bu günlərim sosial platformalarda Ə, öz təmennəsi üçün müəyyən videolar çəkən şəxslər də var. Ə, hər bir idarənin, qurumun özünün öz iş prinsipi var, missiyası var. Ona uyğun iş aparılır, iş görülür. İndi müəyyən məqamlarda təbii bürokratiya, müəyyən məqamlarda məmur öz başına alır və müəyyən məqamlarda qeyd etdiyim kimi bayaq ə, problemlər olur ki, bilirsən ki, konkret fakt bu problem, bu məmurun problemidir. Ə, onun üstündə necə deyirlər? aparatımız var. Çəkirik, işıqlandırırıq. Lazım adiatı qurumlara da biz məktublarımızı, sorğularımızı göndəririk. Məsələn, bir məsələdə ola bilər ki, o problem prokurorluq orqanlarında maraqlandırsın. Ola bilər birbaşa həqiqətən də cənab prezidentin huzuruna çatdırın məktub və ya digər adiatı güc strukturlarının belə götürəndə postunda olsun məktub və biz də bunu həyata keçirəcəyik ki, cənab prezidentin qeyd etdiyi kimi özbaşınalıq hökm sürməsin. Məmur xalqa yuxarıdan aşağı, məmur övladları və yaxud məmur baxmasın. Bu günlərə görə mən bir postayamsa, mən hamsa bir yüksək idarənin krestosunda əyləşmişəmsə, bu demək deyil ki, mən artıq o kresdodan e, xalqa, millətə e, yuxarıdan aşağı baxmalıyam. Biz hamımız dövlətin xidmətçisiyik. Bunu cənab prezident də vurğulayır. Ən böyük xidmətçi də elə cənab prezidentimizdir. Təfəllərlə bunu hər zaman hər yerdə də vurğulayır. Bizim nə istəyimiz, bizimlə məqamımız Region TV olaraq bir jurnalist olaraq istəyimiz bu olacaq ki, biz xalqla dövlət arasında, hakimət arasında körpü rolunu həyata keçirdik. Ki indiyənə qədər bunu həyata keçitmişik saf, təmiz, özəl öz prinsipimizlə, öz missiyamızla. İnşallah gələcəkdə də daha böyük uğurlara ə, imza atarıq. Gəncəllər ə, Azərbaycanın demək olar ki həm qadın sakinləridir, həm də ən şücaətli, cəsarətli, mərd oğlanlarıdır. Gəncəllər həqiqətən də əsl Gəncəli kimi yaşamğa layiqdirlər, qadirdirlər. Bir nömrəli Gəncənin problemi yol problemisə də, əgər təbiq qarşıda bizim 1 nömrəli məqsədimiz elə bu yol problemi olacaq. Çünki bunu artıq millət vəkilləri hər biri Müşfik müəllim olsun, Naqib məlum olsun dəfələrlə Milli Məclisdə dəfələrlə dilə gətiriblər amma təəssürat olsun ki, Gəncənin yolları hələ də bərbaddır. Gəncədə yan-belə götürəndə müəyyən məqamda onun o problemin həlli üçün addım atılır, biz görmürük, ya da addım atılmır. Yəni ıı, mən artıq demək olar ki, yol infrastrukturunda Hansısa bir texnika görmürəm istir mərkəz küçələrində istir digər küçələrdə texnika görmürəm ki, yəni bu yolun bərpası üçün hansısa bir addım atılır. Təsəvvür olsun ki, bir nömrəli problemi Gəncənin bu dəqiqə elə yol problemidir. Təbii digər problemlər də var. İndi onu da inşallah vətəndaşlarımız redaksiyamıza üst tutar. Hər biriniz səssənləm ki, hər bir vətəndaşımız üst tuta bilər, redaksiyamıza gələ bilər. Şəxsən elə mənim özümlə və yaxud həməktaşlarımızla diskusiya da ola bilər, problemlər deyə bilər, ərizələrini yaza bilərlər və biz də o məsələni ictimaiyyətəşdirib, biz də o məsələni adi qurumlara ə, göndərib, o məsələnin həlli üçün hansısa bir addım atarız. Düz vurğuluyursunuz. Təbii, biz indi bu mənim bu video çıxışımdan sonra artıq müəyyən adi qurumlar ə, hansısa bir ə, nəsə malik olacaq. Amma qeyd etdim ki, region TV artıq 2000 ee 15-ci ildən demək olar ki, fəaliyyətdədir və 2015-ci ildən bəri də ee adiət qurumlarla işbirliyi aparır. Yəni burada heç bir problem görmür. Gəncədə mediaya bu gey münasibət bəstəmək lazım deyil də, yəni Gəncə Azərbaycanın qeyd etdim kimi ikinci böyük şəhəridir. Gəncə qədimliyi ilə, qədim insanları ilə varlığını sübut eləmiş bir şəhər. Biz bunu bu, bu işi e, qeyd etdiyim kimi istəyir. E, bundan əvvəlki e, fəaliyyətimdə, istərsə də indiki fəaliyyətimdə və gələcəkdəki fəaliyyətimdə Medyankava getdiyindən hansı bir nə isə unmamışam, unmuram da. Eləsələr nə də olmasın. Medyankava getdiyi də bilir ki, Gəncədə yani, ya Region TV deyəndə artıq bəllidir ki, bu Region TV-nin missiyası nədir, mövqeyi nədir, e, nəyə xidmət eləyir, amalı nədir, bunun rəhbəri kimdir. Bunu Medyankava getdi yaxşı bilir. Bəncə o mövzuya çox ıı, ıı, çox yön verməyəcəm, çünki həmişə akvariumda iri balıqlar olursa da, əgər xırda balıqlar çox gözə çıxır burada belə götürəndə, bəzən hətta iri balıqlar xırda balıqları yiyə də bilər. İndi biz hələ ki xırda balığıq, biz yəni belə götürəndə o dərəcəyə inşallah çataq, amma qeyd etdiyim kimi öz gücümüzlə inşallah bu dərəcəyə çatacağıq. Ammonu dediyimiz dərəcə öz gücümüzlə, öz komandamızla, öz kollektivimizlə, öz missiyamızla, mövqeyimizlə çatacaq ora. Və bu işdə də məndən maddi təminat gözləmmişəm heç vaxt, heç bir zaman. Təbii ki, müəyyən məqamlarda müəyyən idarə müəssisələri təkliflər var ki, onlar press listlərini üzr istənin verirlər, onların işıqlandırılması üçün, yayımlanması üçün müəyyən ödənişlər qəbul edir. Mən onu demirəm, mən onu dammıram. Hansı bir jurnalın dərcində müəyyən şəxslər, müəyyən dostlar, qardaşlar və yaxud müəyyən idarə rəhbərləri bizə dəstək olur. Buradan hər birinə dərin təşəkkürümü bildirirəm. Olur, o mən danmıram. Amma bu belə götürəndə tam o demək deyil. Məqsədim, dediyim kimi, dövlət dövlətçiliyinin xidmətində olmaq, cənab prezidentin əskəri olmaq, burada müəyyən məqamlarda müəyyən problemlərin bəxqedidtdiyim kimi həllinin tapılması üçün çalışan bir şəxs olmaxtır. Təşəkkür edirəm budur. Hər bir nətlərin təşəkkür bildirirəm. Yenidən bu kollektivlə çalışmağıma ə, həqiqətən də şad oldum, şərəf duydum. Sizə də dan təşəkkür bildirirəm.